İgid balamız Firavan, bu şiirimi Qarabağ uğrunda döyüşlərdə şəhid olmuş. İgid balamız, qardaşım oğlu Firavan Əskərovun əziz xatirəsinə ithaf edirəm. Vətən uğrunda vuruşmusuz, düşmənə divan tutdunuz. Dünyaya tarix yazdınız, ölmədiniz, şəhid oldunuz. Şəhid balamız Firavan, dillərdə olduz dastan. Mərd oğulsan, gürurlusan, hünərinə hamı heyran. Sən vətəni qorumusan, kişi kimi vuruşmusan. İgid balamız Firavan, dillərdə olduz dastan. Hünərinə heyranam mən, valla qüruruna valihəm mən. Düşmənləri məhv etmisən, İgid balam qəhrəmansan. Şəhid balamız Firavan, dillərdə olduz dastan. Sən igidlik məktəbsən, sən sücayət simvolsan, vətən adın uzatdub igid kimi döyüşmüsən. Şəhid balamız Firavan, dillərdə oldun dastan. Dəfininə millət gəldi, yerdə, göydə inildədi. Göz yaşları selə döndü. Allah səni şəhid seçdi. İgid balamız Firavan, dillərdə olduz dastan. Azərbaycan igidisən, qəhrəmansan. Vətənimizin sən fəxrisən. Əbədisən, ölməmisən, yaşayırsan. Xan əminin ürəyisən. Şəhid balamız Firavan, dillərdə olduz dastan. Şəhid balamız Firavan, dillərdə olduz dastan. Allah sizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İgid balamız Firavan, bu şiirimi